Cümşüt Hüseynov 7 ildir kəşfiyyatçı snayper kimi ön xəttdə xidmət aparır. Müharibədən əvvəl düşmən atəşkəsini pozarkən 21 hərbiçisini və 4 texnikasını məhv edib. Bu şücaətinə görə mənfur qonşularımız onu gizli kabus adlandırıb. Haq səvaşında da snayper kimi öndə gedir. Cəphənin Füzuli və Cəbrayıl istiqamətlərində igidlik göstərir. Düşmənin onlarla canlı qüvvə və texnikasını sıradan çıxarır. Cəbrayil o arasında o vurduğu ermənlərin sayını hesabın, yəni içdiyinə görə sonra orada özünün kəşfiyyat simapercini yoldaşı vermiş. O növbə digən ki, ağzından vurub ermənlər. Vural, vural ona tibbi, tibbi yardım göstərib. Həmen həmen simapercini oradan alarlaşdırıb var. Hal-hazırda sağdır. Şiddətli döyüşlərin birində silahdaşları ilə birgə mühasirəyə düşürlər. 2 gün davam edən mübarizədən sonra mühasirəni yara bilirlər. İlk dəfə oktyobrun 10-u yaralanır. Buna baxmayaraq döyüşü davam etdirir. 3 gün sonra yenidən yaralanır. Bu dəfə yarası ağır olduğundan ərazidən təxliyə edilir. Hətta yaralandıq zaman yaddaşında problem də yaranıb. Ona görə də Vətən müharibəsində düşmənin nə qədər canlı qüvvəsini məhv etdiyini xatırlamır. Belə olmalı deyildi. Yamam döyüşə döyüşə şəhid olmalı idim ya da ki orada idim indiyənə qədər. Yəni gəlməli deyildim. Mən özümə heç vaxt sığışdımıram belə olmam. Ona görə də əsəfləşirəm. Yadımda deyil heç. Bu hə, hücum ətdə hə, özümü tanımırdım mən. Kim hə. məndən at familiyamı sorturdu? Bizim boğazımda künyə olur, üstənatlar da. Künyə ilə anda göstərirdim ki, adımı orada bax yazdılar. O qədər sevindim o qədər. Hə, çox sevindim. Tam xoş na gəldi, Zəfat Əli adam. Bu torpaqlarımız adad olsun. Vətən müharibəsində Cümşüdün bacısının həyat yoldaşı da şücaət göstərərək qəhrəmancasına şəhid olub. Bibisinin oğlu da haqq savaşında şəhadətə qovuşub. Fərqi yoxdur, hər bir şəhid məhəmmivladımızdır. Mən oğuldan çox fəxr edirəm. Ona görə ki, mənim oğlum bütün tapşırıqları həmişə yerinə yetirən olubdu. İşinə davamlı, işinə Məsuliyyətdir. Mən yəni hər şey gözləyirdim. Mən bir tərəfdən də sevinirəm ki, bizim torpaqlarımız alındı. Cümşüd tez sağalıb yenidən orduya qayıtmaq istəyir. Arzusu işğaldan azad edilən torpaqlarda xidmət etməkdir. Cəsur döyüşçü İgidliyə və Füzulinin azad olmasına görə medallarla təltif olunan qəlib əskər, başını dik tut. Sən üzərinə düşəni layiqincə yerinə yetirmisən. Məhz sizlərin sayəsində Səfər bayramını yaşadıq. Pərviz İmran oğlu, Elgün Gəmbərov, Rəşidə Zülfüqarova xəbərlər.